Hamza salam dostlar, bu videoda sizlerle birlikte Bobik'in yanına dediğim kimi dişsin getirdik. Ben demiştim ki Bobik aparacak ama orada yer olmadı, getirdik dişsin bura. Dişsin adı Qarabaşdı ama sarı rəydədir it. İndi onu sizlere göstereceğim, gəlin videomuza keçək. Bəli dostlar, Bobikimiz buradadır, bunları açmışıq bağa. Ay Bobim, yaxşı da gedmir ama Bobik koymur onun yanına gitmeye. İndi bir vedrə yemək vermişik, dünən gəlibdi. Bobim, Bobik gel bura. Bobik, ey. Kıs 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 kıs. Qarabaş. Kıs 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 kıs. Qorxuram dostlar, biraz. Yani hala təzədir, dünənlərim gəlib bizim yanımıza. Kıs kıs kıs. Bobikin de düşünmüşük şey yerindədir. Bobim, Bobim, Bobim. Dostlar, kanalımıza da abunə olmağı, videomuza like atmağı qəti unutmayın. Ne, ne? Bobikinlə də Qarabaş dalaşırlar dəqiqədə. Yemək üstündə, nə bilim. Her şey üstünde dalaşırlar. Qoyna zada gedir. Ona göre kulağın zadını kəsirlər. Çətdə. Yoxsa bu bizim Bobik balış yeyir. Zaman qoyna gedir, canavar, çaqqal öldürür. Bizimki burada kef edir. Yox ha, düş qaşına baxdıraq. Oynayır da balışla. Bobik, Bobik, Bobik. Qarabaş. Qarabaş. Onun yanına gitmeye korkuram biraz. Qarabaş. Dur da Qarabaş ayağa. Da kaçıp kaçıp yorulur. Ona bak, o koymur Qarabaşın yanına gitmeye bizi. Bak bak, alfamız da oradadır. Alfa. Ne, ne, ne. Canlar, canlar. Qarabaşın xətirinə videomuza like atın. Hə, Qarabaş. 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 Alfamız da buradadır. Alfam. Alfam. Bu da əlimi yanıyor, gözlərin qıyır. Bax. Dostlar. Buna bax, buna bax. Olmaz idi. Buna bir yaxı çıxarmışdım, çölə qaçırdı. İndi salmışım yerinə. Bir de ki dostlar, size alfa hakkında bir şey diyeceğim. Alfanı biz satırıq. Niye satırıq? Çünkü bizim toyuqlarımız var. Kendi defa da katliam eləmişdi alfa bağda. Toyuqlarımızın çoxunu yemişdi. 10 dənə toyuq gedmişdi təxminən. Ona göre de bunu alfanı yaxşı adama satmaq istəyirik. Görən ne olur? İndi bir yaxşı adama, bir toyuğu olmayan adama satmaq istəyirik. Dostlar, sırf toyuq yediyinə göre satırıq. Ancaq toyuqların peşindədir. Bizdə de toyuq var. Ona göre de bilmirəm nə tər çıxır, eriyir, axı toyuqlar acımır, oluyor. Həm də ki, bizə qonşular sıx-sıxdır. Qonşular da narahat olur ulamasına. Bu videomuz da belə oldu. Kanalımıza da abunə olmağı, videomuza like atmağı qəti unutmayın. Sağ olun, salamat qalın.